Hafiz Hacı, buyurun. Axşamınız xeyir, əziz seçicilərim, əziz xalqım. Bir elanı sizin nəzərinizə çatdırım. Sabah saat 11-də Sumqayıt şəhərində Nərimanov adına kümək teatrda sizlərlə görüşə gələcək. Əzizlərim, bugün mən mövzuya keçməmişdən öncə bu mövzuları da bizə elə başımıza qalxınca eləyiblər bəzi qüvvələr ki, güya ki, kimlərsə bizə diktə eləyir ki, biz həmən mövzudan kənara çıxmayaq. Bugün o mövzuya mən heç toxunmayacağam. Əziz xalqım, əziz seçicilərim, siz bizlərin yanına gəlirsiniz, bütün dərdlərinizi deyirsiniz. Biz 7 dəqiqədə bu dərdlərin hamısını burada elan eləyə bilmərik. Amma ona baxmayaraq, bütün qaldırdığınız məsələlərin həll edilməsindən bağlı bütün imkanlardan istifadə edirik ki, sizin bu haray həşrinizi dövlət müəyyən nümayəndələrinə çatdıraq. Qəti narahat olmayın. Amma nə eləmək olar ki, hakimiyyətimizin daxilində elə qüvvələr var ki, çalışırlar ki, insanların qulağından tutsun, çəksinlər ki, gəlin bu dövlətə qarşı üsyan edin. Biz bunlara son qoymaqdan ötəri, məmur öz başlığına qarşı çox ciddi mübarizə aparılmalıdır. Əgər siz məni seçərsinizsə, bu məsələdə çox ciddi, önəmli, öz belə deyək, platformamızı ortaya qoyub, gələcəkdə bu işlərin ötəsindən gələcək. Əziz xalqım, düzdən mən burada bir neçə o özünü idarə eləyəməyən insanlar haqqında fikir bildirəndən sonra bugün sosial şəbəkələrdə bütün günün bəlkə bura gələndə də bizi təhqir eləməklə məşğul olurlar. İndi mən bəzən deyirsiz yalan deyirik, bəzən deyirsiz şər böhtan atırıq. İndi mən istəyirəm bütün faktlarla deyim. Mən bir neçə gündür bütün vasitələrlə çalışmışam ki, Kərim Əvəlinin ermənilərlə sıx işbirliyini açsam Azərbaycan xalqına göstərəm. Əziz xalqım, bu Kərim Əvəli deməli qayını Yasamal Texniki Bankın direktor olanda, indi onu siyasi məhbus kimi siyahaya salıbdır, 9 milyon, 1-6 milyon da bir götürüb. Azərbaycan dövlətinin pulunu vurub. Bu bacısı, bu Samara Seyidovanın vasitəsilə bunları aparıblar Londonda, deməli, böyük mağazalar şəbəkəsi yaradıblar. Londonun mərkəzində, deməli, çox böyük parfümeriyadır, ondan sonra, nə bilim, qızıl mağazasıdır, sonra brilliant mağazasıdır, hamısını açıblar və həmin küçələrin də nömrəsinə qədər biz bilirik. Yəni, Kərim Əvəli bəzən biz deyəndə ki, erməniləri tərəfindən maliyyələşir, onun ətrafında olan o erməni pullarından qidalanan istər burada, istər Avropada olan insanlar deyirlər ki, bizə böhtan atırsın. İndi mən bir-bir deyəcəm. İndi həyat yoldaşı olan Samara Seyidova Londonun mərkəz küçələrinin birində deməli, gözəllik salonu işlədir. Baldızı Aytan Kamonun milliyyətcə tunislı olan 1977-ci il təvəllüdü Əri Seyfəddin Kamona məxsus Londonda Great Portal cəmiyyətinin gizli brilliant hotelçilik biznesinə məşğuldur. Həmin MMC-nin səhmlərinin 35%-nin təsisi və rəhbəri Seyfəddin Kamonun 25%, Əli Kərimin 40% isə Baldızı Aytan Kamonudur. Bu, onun Aytan Kamonun Kərim Əvəlinin bacanağı düşürdə, deməli, tunislidir, anası ermənidir. Xaric dilləm Kərim Əvəli, darxıbsansa şəkilini də təvəlinə sağa göstərə bilərik. Bu, sənin erməni, belə deyək, yoldaşının, bacısının əri. Bunun vasitəsilə bu böyük hotelçiliklə məşğuldular. Bunların deməli bütün hotel şəbəkələri, 4 dənə hotel şəbəkələri var. Həmin hotel şəbəkələrinin sertifikatı burdadır. Mən həmin bu hotellərin adlarını burada bir-bir çəkmək istəmirəm. Hamısının adları var burada. Hamısının adlarını da oxuya bilərik və onların sertifikatıyla mən təqdim edəcəm hüquq mühafizə orqanları bu məsələləri yoxlasınlar. Yəni burada bu hotellərdə nə olur? Bu hotellərdə Londondadır, Böyük Britaniyadadır, Fransadadır, bir hissəsi isə gedir Amerika Birləşmiş Ştatlarına çıxır və həmin Amerika Birləşmiş Ştatlarında isə həmin hotellərdən erməni lobbiçiləri, ermənilərin birgə əməkdaşlıq etdiyi təşkilatlardır. İndi siz təsəvvür edin, bu orada məsələn Hilton Und Suites otelidir. Bu otel şirkətinin baş ofisi AFŞ-da yerləşir. Amerikada bütün nə qədər radikal erməni lobbisi var, hamısı burada deməli birgə məsləhətdaşlar. Bu insanların deməli bütün pulların hamısı, Kərim Əvəlinin pulların hamısı həmən erməni insanlarından birgə gəlir Azərbaycana və Azərbaycanda başlayırlar. Azərbaycan dövlətini çevriliş etməkdən ötürü həmin pulları xərclər. Kərim Əvəli, indi nə deyəşdən, bax bu sənətlərə. İndi sözün nədir? Mən xahiş edirəm, bizim hüquq mühafizə bunları verəcəm hörmətli əli müəllimə, hüquq mühafizə orqanları qoy zəhmət çəksin, bir balanca dövlətdə işləsinlər və bu Kərim Əvəlinin, bu ermənilərlə iş birliyini açsınlar, qoysunlar ortaya. Bunun baldızı, getdiyi adam anası ermənidir. Bu adam bütün günü ermənilərə axşamacan ermənilərin kəşfiyyatından bircə işdir Azərbaycanın əleyhinə. O cümlədən Həsənov Cəmilin, o erməni kürəkəni də bunların içindədir. 4 dənə hotel Kərim Əvəlinin bizim hakimiyyətimiz devrində uğradığı pulların hesabına, bir də ki, texniki bankdan
Onun o bacanağıdır, nə idi? O oğradığı pullar isə orada böyük bir şəbəkə yaradılır. Bu şəbəkəyə digər kimlər burada Əli müəllim rəhbərlik edir? Bilin, sizin hüquq mühafizə orqanları. Aslan İsmayılov, bilirsiniz ki, Yasamal rayon, üzr istəyirəm, Binəqədi rayonunda cinayət işi açılıbdır. Cinayət maddəsinin xuliqanlıq üstündə. Bir də bizi təhqir etdiyinə görə Səbail rayonunda cinayət işi açılıbdır. Hələlik bu məsələyə görə bu dayanıbdır ki, mənim bu prezidentliyim seçki müddəti qutarsın, biz başlayaq. Amma buna Azərbaycandan xaricə çıxmağa stop qoyublar və icazə verirlər. Ayın 18-də bu adama icazə verirlər. Üstündə xaricə gedir 5 gün, 6 gün, bu Ceyranovun işində də bu keçirdi. Bu xaricdə ermənilərlə bu müxalifət arasında vasitəçilir. Gedir oradan pul gətirir, gətirir meydandakı Kərimov Əliyə verir, başlayırlar Azərbaycanda dövlət çevriliş etməkdən ötəri gənclərin beynini yeməyə. Mən bunların hamısını niyə sadalıram? Yəni burada düzdür, biz 7 dəqiqə hər şeyi deyə bilmərik. Əziz xalqım, baxın, bunların hotellərinin biznesləri hardadır, hansı kampaniya ilə birgədir, hamısı buradadır. Hələli fikrimi saxlayıram, sonra deyəm. Sizin vaxtınızdır. Əziz xalqım, bu deyilənlərin hamısını yerinə yetirməkdən ötəri birinci Azərbaycanda stabillik lazımdır. Bu stabillik qoruyub saxlamaqdan ötəri hər bir vətəndaşın borcudur ki, bu stabillik pozanlara qarşı mübarizə versin. Bəyək mən Kərim Əvəlinin xaricdə Londonda, Fransada, digər dövlətlərdə olan hotellərinə şərik olmasının adını çəkdim və bu hotellərdə əsasən Elməri lobisi ilə birgə işləyirlər və oğlu Türkel də həmin hotellərdə Azərbaycanın əleyhinə, Kərim Əvəlinin baldızı Aytən Seyidovla birgə Azərbaycanın əleyhinə gedirlər. Mən həmin sənədləri verəcəm. Həmin bu barədə çox geniş danışmaq olar, təhlilləmək olardı. Mən hörmətli bugün prezidentimiz cənab İlham Əliyevə müraciət edirəm. Bu bəzən sənədləri sizdən gizlədirlər. Bəzən xalqın yazdığı ərizələri, xalqın səsini, xalqın o ah-naləsini sizdən gizlədirlər. Mən bu sənədləri çox hörmətli Əli müəllimə burada təqdim edəcəm. Bu Kərimov Əlinin xaricdə olan hotellərinin sertifikatlarıdır. Burada bütün adresləridir. Mən xahiş edərdim ki, bunu cənab prezident öz nəzarətiniz altında bizim hüquq mühafizə orqanları bəzən bəzi şeyləri sizdən gizlədirlər. Elə bilirlər ki, Kərimov Əli səhər hakimiyyətə gələcək, bunlara da iş verəcək. Bu da mümkün olan məsələ deyil. Dünən demişəm, Əli müəllim, çox xahiş edirəm, bunları bizim hörmətli prezidentimizə çatdırasınız, hüquq mühafizə orqanlarının nəzarət ilə çatdıra. Əziz xalqım, biz heç bir şeydən inciməməliyik. Dünənlər meydanda Kərimov Əli rüşvət toruqdan danışan Kərimov Əlinin gördüyünüz milyardlarla ermənilərlə işbirliyi çıxdı. Ona görə də bunun bir tərəfi gedib ermənilərə çıxır və baldızı da gedib Erməniyə. Bu Azərbaycanda qarışıqlıq törətmək istəyirlər və bu qarışıqlığın qabağını almaqdan ötəri Azərbaycanda yeganə Hafiz Hacıyev bununla mübarizə aparır. Bəzən bu sayədə məni iqtidarda vurur, müxalifət də vurur. Sağ olun.